Kanal 13 internet televiziyasının WhatsApp nömrəsində polis zorakılığı barədə video daxil olub. Videoda dövlət yol polisi əməkdaşlarının vətəndaşı zorla boş patrol xidməti maşınına mindirmək istədiyi əks olunub. Baxın, vətəndaşı öldürürlər, baxın, bu da polisdir, vətəndaşı öldürür. Baxın, öldürürlər vətəndaşı, bu da bizim polisdirləri, baxın. Baxın, Elxan, baxın. Baxın. Çəkmə! Bizə deyəcəm.